Aşıq pəri qızlarımız, Zəngəzurun pərvanəsi, gözəlliyin nişanəsi, sazın sözün divanəsi, aşıq pəri qızlarımız. Saadətin adı sanın, şeirin sözün şahı xanın, kim sevmir ki gülü butanı, aşıq pəri qızlarımız. Bürünərək al qumaşa, şeirlə doğulub qoşa, südabəsi gəlir cuşa, aşıq pəri qızlarımız. Şirin səsli əzizəsi, el qızımdır minirəsi, səsləri bülbül nəfəsi, aşıq pəri qızlarımız. Güllüsü burla xatındır, səsi surağı bir altındır, bir elindir, el atındır, aşıq pəri qızlarımız. Diş düşlüdür hənifəsi, şeiri sözü od nəfəsi, lalə xanım dağ laləsi, aşıq pəri qızlarımız. Hanı deyin nailəsi, gözləri gilas giləsi, qara gözlü nəcibəsi, aşıq pəri qızlarımız. Qoy oxusun yenə gülxar, olsun güllər bülbülə yar, sinəsində saz ilə tar, aşıq pəri qızlarımız. Mərziyəni sən də tanı, xatun ilə mehribanı, nəqşi cahanlı Fatmanı, aşıq pəri qızlarımız. Gözəlin də səsi gəlsin, hər kəsin ruhu dincəlsin, adaşım solmaz da gülsün, aşıq pəri qızlarımız. Şeir sənət söz kanıdır, hər biri özün tanıdır, şöhrət də sazın canıdır, aşıq pəri qızlarımız. Tanıyıram çoxusunu, alıram gül qoxusunu, desin yozum yuxusunu, aşıq pəri qızlarımız. Kəlağaylı zər qoftalı, işləməsi zər baftalı, geyimi ağır taxtalı, aşıq pəri qızlarımız. Var təvəkkül yadigarı, şirvan elidir vüqarı, heç görməsin qəm qubarı, aşıq pəri qızlarımız. Sazla deyib sözlə gülən, ağlar gözün yaşın silən, məclislərdə yerin bilən, aşıq pəri qızlarımız. Vətənin yaraşığıdır, şairidir, aşığıdır, yanan şamı işığıdır, aşıq pəri qızlarımız. Sazda hər cəfaya dözür, nazənin incilər düzür, mizraf vurur, canlar üzür, aşıq pəri qızlarımız. Şeirim sözüm səsindədir, incə gül nəfəsindədir, gözəllik həvəsindədir, aşıq pəri qızlarımız. Yazan solmaz şirvanlıdır, aynaz da vətən canlıdır, hər kəsə istiqanlıdır, aşıq pəri qızlarımız. Şeirin müəllifi solmaz şirvanlı, Aynaz Cəvahir Kəlam. Sazda müşayiət etdi gənc aşığımız Nazənin Dirişli.